Sabunçu rayon Savalan qəsəbəsində. Qəsəbənin tam mərkəz yerində, məktəbə lap az məsafədə yerləşir. 139 nömrəli marşruta isə demək olar ki, piyada 20-30 metr məsafədədir. Yerləşmə yeri həqiqətən çox idealdır. Qiymət də, evin keyfiyyəti də çox mükəmməldir. 2 sot yarım torpaq sahəsində 6 qaraj və təmirsiz otaqlar olan, üst mərtəbədə isə 4 otaq, 130 kvadrat genişliyində olan bir evi təqdim edirəm sizə. Alt mərtəbə, bir daha qeyd edirəm, qarajdır, təmirsiz otaqlardır, əlavə sanuzel sanitar qovşağı da var. Həyətinə rahatlıqla 3-4 maşın daxil ola bilər. Kiçik əkin yeri də nəzərdə tutulub. Qapılara da diqqət edin, zəhmət olmasa. Yəni adi qapılardan, sadə qapılardan deyil. Həyətində əlavə yay mətbəxi deyərdik də, besetka da demək olar. Quraşdırılıb, ümumi olaraq 14 daş kürsüdə inşa olunub. Yəni düşünün ki, birinci mərtəbənin hündürlüyü 14 daş kürsüdədir. Bu isə həyətində olan sanitar qovşağıdır. Keçid alaq evin iç hissəsinə. Həyət hissəsini bir daha ətraflı göstərirəm. Sənədi paket kupçadır. Bank yolu ilə, ipoteka ilə almaq mümkündür. Qeydiyyat da çox asanlıqladır. Evin də torpağın da kupçası varsa, asanlıqla evə qeydiyyata düşmək mümkündür. Koridor hissəli bir evdir. Maşallah olsun, koridordur. Geniş, hündür və işıqlı bir koridordur. Bu evin mətbəx hissəsidir. Geniş işıqlandırılmış pəncərəsi var ki, bu da evə xüsusi bir yaraşıq verir. Bu isə yəqin ki, uşaq otağı kimi nəzərdə tutulub. Keçid alaq digər otaqlarımıza. Otaqları maşallah olsun, həqiqətən çox böyük və hündürdür. Bu da ev üçün xüsusi bir yaraşıqdır. Və digər otaqlarda göstərim. Pəncərələrin heç birinin divar bitişikliyi yoxdur. Yəni hansısa qonşunun həyətinə baxma ehtimalı belə yoxdur. Sanuzel sanitar qovşağı birlikdə inşa olunub. Bir daha qeyd edirəm, həyətində də əlavə sanitar qovşaq var. Və nəhayət qonaq otağını göstərim. Qaz, işıq, su sayğacları hazır quraşdırılıb. İstilik sistemi kombi xətti çəkilib, aksesuarlar quraşdırılmayıb. Qiymətdə razılıq əsasında hamam aksesuarları və kombi aksesuarları quraşdırılıb təhvil verilə bilər. Qiymət 119 min manatla. Bir daha nəzərinizə çatdırıram, 119 min manatla satışda olacaq. Real alana ev sahibi tərəfindən tam normal qane olunacaq şəkildə güzəştli endirim olunacaq. Hər kim alsa Allah xeyrini versin.